polisə müraciət etdikdən sonra ekspertizadan keçirirlər, xəsarətlər mütləq, yəni ki, o ekspertdən keçməlidirlər. Həmin bu müddət ərzində də hüquq mühafizə orqanlarının birbaşa vəzifəsidir ki, həmin şəxslərin təhlükəsizliyini təmin etsinlər. Çünki kifayət qədər çox acı təcrübələr görürük biz, yəni ki, nələrin baş verdiyini görürük. Sırf bunun qarşısını almaq üçün o tədbirlər mütləq görülməlidir. Rövşənə xanım, salam. Çox sağ olun ki, bugün dəvətimizi qəbul elədiniz. Sizi düşünürəm ki, təqdim etməyə ehtiyac yoxdur. Amma sırf məişət zorakılığı ilə bağlı yaxından işləyən və bu mövzunu izləyən insanlar sizin adınızı artıq bilirlər, amma bilməyənlər də var. Onlar üçün təqdim edeyim sizi. Rövşənə xanım vəkildir və məişət zorakılığından zərər çəkmiş şəxslərə köməklik göstərir. Rövşənə xanım, neçə ildir ki, vəkillik fəaliyyəti ilə məşğulsunuz və neçə ildir ki, məişət zorakılığından zərər çəkən şəxslərə kömək edirsiniz? Çox sağ olun dəvətiniz üçün. Çox xoşdur. Yəni belə deyim, vəkillik fəaliyyəti ilə 6-7 aydır məşğulam. Sırf yəni peşəkar vəkil kimi kollegiyanın üzvüyəm. Yeri gəlmişkən fəaliyyətimin artıq 6-cı ayında kollegiya tərəfindən fəxri fərmanla təltif olundum. Bu mənim üçün gözlənilməz olduğu qədər çox xoş bir hal idi. Amma məişət zorakılığından zərər çəkmiş şəxslərlə uzun müddətdir, təxminən bir 7 ilə yaxındır ki, mən işləyirəm bu sahədə. Ona görə az təcrübə hesab olunmurdu məncə, yəni 7 ilə yaxın. Ondan daha əvvəldə, yəni tələbəlik dövründə də yəni bu sahəyə marağım var idi. Amma 6-7 aydır sırf vəkil kimi artıq bu işlərə çıxıram. İlkin olaraq sizə müraciət edən zərər çəkmiş şəxs nələri etməlidir, nələri bilməlidir? Belə deyək ki, onların minimal bilməli olduğu hüquqi məsələlər, tutalım ki, vəkilə ya da hüquqşünasa müraciət edə bilmirlər. Nə edə bilərlər? Çünki heç kəs bu haldan sığortalanmayıb. Özümüz bilirik ki, məişət zorakılığı, yəni statistik məlumatlar olmasa da eşidirik ki, yaxında və bizim dostlarımızın, qohumlarımızın ailəsində, bəlkə də elə öz ailəmizdə tez-tez baş verən hadisədir. O baxımdan ilkin olaraq nələri bilməliyik, hara müraciət etməliyik? İlk öncə qeyd edeyim ki, yəni məişət zorakılığı kabusu, yəni bu sosial bəla, yəni bütün bəşəriyyəti sarmış və narahat edən bir problemdir. Yəni təkcə Azərbaycanda rast gəlinmir. Ən inkişaf eləmiş ölkələrdə belə bu problem, yəni təəssüflər olsun ki, günü bu gün hər gün öz aktuallığını qoruyub saxlamaqdadır. Məişət zorakılığından zərər çəkən şəxs, yəni qurban deyək, ilk olaraq nə etməlidirlər? İlk olaraq biz bunun fərqli situasiyalardan analizlər eləmişik. Hər кейs individualdır, özünə məxsusluğu var o heç. Amma hər dəfə biz görürük ki, hər keysdə qurban özünü fərqli aparmalıdır ki, minimum həddə oradan zərər çəksin. Məsələn, İlk öncə öz təhlükəsizliklərini düşünməlidirlər. Yəni əgər artıq aqressorla aralarında insident baş verirsə, orada telefonu elə bir məqamlar olur ki, ani bir yəni vəziyyət yaranır. Zorakılıq qurbanı imkan belə tapmır ki, telefonu əlinə alıb kiməsə müraciət etsin, ya polisi çağırsın, ya qohumlarından kiməsə xəbər versin. Biz hər dəfə onu izah edirik və məsləhət görürük ki, situasiya uyğun olaraq davranmalıdırlar. Yəni aqressorun şəxsiyyəti burada öz rol yəni deyir. Aqressorun yəni riskləri, yəni artıq o aqressorla yaşayan adam, istər əri olsun, istər partnyoru, istər atası, yəni qohumları tərəfindən artıq o riskləri nəzərə almalıdır ki, bu şəxs hansı həddə ona ziyan vura bilər. Yəni bundan nə gözləmək olar? Bir şilləmi, yoxsa bıçağı götürüb ona xəsarət mi yetirə bilər və yaxud da ki, hər hansı başqa bir hərəkətlər edə bilər? Yəni bu riskləri mütləq şəkildə insident vaxtı, yəni yaxşı olar ki, zərər çəkən şəxs nəzərə alsın və maksimum dərəcədə öz təhlükəsizliyini düşünməlidir ilk növbədə. Əgər qapını açıb qaçmaq mümkündürsə, qapını açıb qaçsın. Əgər görürsə ki, onun emosional yəni demək odur ki, qarşındakı aqressorun emosional vəziyyətinə uyğun olaraq artıq adaptasiya olmalıdır ki, minimum ziyanla çıxsın orada. Yəni xəsarətlərin, çünki biz bilmirik də nəticəsi nə ola bilər.
İlkin olaraq bu məsələlərə mütləq şəkildə diqqət yetirilməlidir və əlbəttə ki, şikayət mütləq etməlidir zərər çəkən. Bu hüquq mühafizə orqanlarına olmalıdır, yəni ki, yaxın qohumlarına müraciət etməlidir kömək üçün, dostlarına, ətrafına. Yəni vəziyyətdən asılı olaraq. Yəni elə moment olur ki, bir də görürsüz ki, sadəcə əlində sənin yəni konturun olmaya bilər. Sənin telefonunda zaryadkan, yəni də telefonun şarjı çox az bir ola bilər, amma bir moment varsa ki, sən sosial şəbəkəyə çıxışın varsa, orada imdad diləyə bilərsənsə, bir kəlmə sözlə imdad sözünü yaza bilər. Artıq ətrafında və yaxud da ki, kiməsə WhatsApp ya SMS göndərə bilər ki, kömək edin. Bu məqamlarda, yəni ki, mən praktikadan irəli gəlir mənim bütün bu dediklərim. Bu vəziyyətlərdən istifadə etmək lazımdır. Yəni əlimizin altında həmin an nə resurs varsa, ondan mütləq yəni istifadə etmək lazımdır ki, o situasiyadan çıxmağa bizə yardımcı olsun kimsə. Hüquqi çərçivə bunun üçün nədir? Tutalım ki, polisə şikayətini bildirirlər ya da prokurorluğa gedirlər ya da ilkin olaraq məsələn siz məsləhət görə bilərsiniz ki, tutalım qohumunuzun evində 2 gün qalmaq əvəzinə gedin xəstəxanaya, çünki izlər də itir, sonra bunu sübut etmə də ciddi problemlər ola bilər. O baxımdan etməli olduq. Tutalım ki, artıq onlar bəxtləri gətirdi, belə deyək və zəng eləyə bildilər ya da evdən çıxıb qaça bildilər. Ondan sonrakı etap nədir? Hə, yəni bayaq qeyd etdiyim məsələ ilkin olaraq zərər çəkmiş şəxsin sırf təhlükəsiz özünü, yəni təhlükəsizliyini təmin etməlidir. Həmin an əgər yəni biraz müqayisə necə olacaq? Biz bəzən karantin müddətində biz bunu deyirdik ki, aqressorlarla o qapanma vaxtı bilirsiniz ki, yəni kifayət qədər riskli bir dönəmlər idi. Yəni bir vəhşi heyvanla sanki bir yəni arada qalmaq kimi mən onu hər dəfə deyirdim ki, orada yəni məsələlər çox ciddi fəsadlarla nəticələnə bilər. Yəni qeyd elədiyim kimi ilkin olaraq öz təhlükəsizliyinin naminə bu hərəkətləri mən dediyim o tövsiyələrdən istifadə etmədilər. İkinci aşama artıq hüquqi müstəviyə keçir. Mütləq şəkildə polisə müraciət olunmalıdır. Və əgər qadının və yaxud da ki, fərqi yoxdur da, hər hansı bir zərər çəkmiş şəxsin məişət zorakılığından getməyə yeri yoxdursa, sığınacağa müraciət etməlidir. Təəssüflər olsun ki, yəni çox adamın bununla bağlı məlumatı yoxdur. Çatımlılıq bəzən çox az olur. Amma polisin məişət zorakılığının qarşısının alınması haqqında qanunun 7-ci maddəsi ilə də bir sıra öhdəlikləri var. Əgər qadın müraciət edirsə zərər çəkən məişət zorakılığının qurbanı, o 7-ci maddədə sadalanan öhdəliklərini yerinə yetirməlidir. Bu həm pulsuz tibbi, psixoloji, hüquqi yardımla təmin edilmə, sığınacağı yerləşdirmə, hətta mühafizə orderinin alınması ilə bağlı köməklik də göstərməlidir polis əməkdaşları. Amma praktikada biz deyək ki, problemlərdən mən danışacağam. Mən əsasən xoşlayıram problemlərdən danışım, qabardıq ki, yəni problemlərin nədən ibarət olduğu, boşluqların harda olduğunu, yəni görünsün, bilinsin bu məsələlər. Yəni qeyd elədiyim kimi, təəssüflər olsun ki, yəni tez-tez rast gəlinən hallardan biri də odur ki, polis əməkdaşları, yəni bu spesifik sahədir. Bunun biz universitetdə bizə dərs keçmirlər bu sahədən ayrıca bir fən kimi bilirsiniz. Spesifik sahədə olduğu üçün mütləq şəkildə bu sahədə rastlaşan, bu işləyən, yəni vəzifəli şəxslər, yəni aidiyyatı qurumlar əlbəttə ki, təlimlənməlidirlər. Yəni təlim keçməyən adam əlbəttə ki, bu qanunun mövcudluğu haqqında, onun yəni işlək mexanizmi haqqında, qanunun anlayışı haqqında məlumatı olmayacaq. Biz bu qanunla yəni müdafiə vaxtı, yəni də zərər çəkən şəxsin hüquqlarının təmsili müdafiəsi vaxtı gedəndə qanundan danışanda 99% qanundan məlumatsızdılar. Açırlar, oxuyurlar. Yəni açıb oxumaqla da deyil də, sən bunun təlimini keçməlisən, sən bunu tətbiq etməlisən ki, praktikada yəni qarşılaşdığın vəziyyətdə hansı addımları atmalı olduğunu biləsən. Yəni təbii ki, burada söhbət təkcə polisdən getmir, polis əməkdaşlarından getmir. Eyni sayda problemlər var ki, yəni aidiyyatı qurumlar ümumiyyətlə qanunun mövcudluğundan belə xəbərsizdilər. Çox təəssüf. Qeyd edeyim ki, həm polisə müraciət etməlidirlər mütləq şəkildə, hüquqi yardımla bağlı müraciət etməlidirlər. Əgər imkanları yoxdursa hüquqi yardım üçün, yəni vəkillə müqavilə bağlamağa və ona ödəniş etməyə.
müraciət etsinlər. Yəni mən deyim ki, vəkillər kollegiyasında yəni bir çox vəkil var ki, özləri də, yəni mən bu sahədə işləyirəm, dəfələrlə özləri mənə təklif ediblər ki, biz də pulsuz hüquqi yardım göstərə bilərik. Vəkil olmağı mütləq deyil, yəni kollegiyanın üzvü olsun. Əgər hər hansı bir hüquqşünas, istərsə tələbə, yəni ərizə yazmağı bacaran, yəni bu sahədə maraqlı olan, yəni hüquqşünas olan bir şəxs də əlbəttə ki, kömək eləyə bilər o qadınlara, həmin qadınlara. Ən azından polisdə ərizə yazmaq üçün, yanlarında olmaq üçün, sığınacağa getməkdə, yəni ekspertiza bir yerdə keçsinlər. Çünki bu şəxslər həmin bu dövrdə o qədər həssas dövrəm olur ki, yəni qorxu içində olurlar, ümidsizlik, inamsızlıq, yəni etimad etməklərində kifayət qədər problemlər olur insanlara qarşı. Onun üçün də polisə müraciət etdikdən sonra ekspertizadan keçirirlər, xəsarətlər mütləq, yəni ki, o ekspertdən keçməlidirlər. Həmin bu müddət ərzində də hüquq mühafizə orqanlarının birbaşa vəzifəsidir ki, həmin şəxslərin təhlükəsizliyini təmin etsinlər. Çünki kifayət qədər çox acı təcrübələr görürük biz, yəni ki, nələrin baş verdiyini görürük. Sırf bunun qarşısını almaq üçün o tədbirlər mütləq görülməlidir. Hüquq mühafizə orqanları tərəfindən. Artıq ondan sonra, yəni qadın sığınacağı yerləşdiriləndən sonra, izahatları alınandan sonra, o prosedurları keçəndən sonra qadın mütləq şəkildə o həmin aqressordan mən hesab eləyirəm ki, boşanmaq qərarını verməlidir və artıq məhkəməyə müraciət etməlidir. Ümumiyyətlə çox düzgün və vurğuladınız. Məncə ciddi bir problemi, məlumatsızlığı, bu sahədə işləyən, işləməli olan qurumların əslində həm məlumatsızlığı, həm də belə bir barışdıran, mediator rolunu oynamağa başlamaları, halbuki yəni bu onların işi və vəzifəsi deyil. Amma bundan da çox, yəni biz hamımız hüquqşünas olaraq məlumatlandırırıq bütün bu mövzularda lazım olan yerdə. Məsələn mən düşünürəm ki, ən ciddi problemlərdən biri də odur ki, zərər çəkən qurumlara gəlir və bir növ son dəfə baş verəni danışacağam. Xanımdan soruşdular ki, hər kəs artıq otaqda idi. Artıq otaqdan çıxandan sonra bir N qurumunun rəhbəri soruşdu ki, indi polis idarəsi idi. Xanım, siz nə etdiniz ki, o sizi belə döydü? Niyə görə bu kişi belə əsəbləşib? Yəni bu formada bu sualın verilməsi əslində, yəni sözün düzü onların mühafizə orderinin nə olduğunu bilməməklərini mən onlara bağışlaya bilərəm. Amma bu sualı, yəni siz nə düşünürsünüz? 100% siz də buna qarşılaşmısınız. Yəni ki, bu sual əslində hüquqşünas olaraq biz bilirik ki, prosesin gedişatına heç bir təsiri olmur. Ya da olur, bəlkə mənim məlumatım yoxdur. Yəni çox doğru qeyd edirsiniz. Bu problem hələ də davam eləyir, var. Bu da nəydən qaynaqlanır? Bayaq qeyd etdiyim kimi, təlimlənməyən polis əməkdaşları, təlim keçməyən. Ümumiyyətlə məişət zorakılığı sahəsində mən ABŞ-da da təcrübə keçmişəm bu sahədə. Müxtəlif Avropa ölkələrində də təhsil proqramlarında iştirak eləmişəm və onların təcrübəsində bu sahədə işləyən xüsusi təlim keçmiş, ixtisaslaşmış inspektorlar var. Hansı ki, onlara həm psixoloqlar, həm hüquqşünaslar tərəfindən təlim keçirilir ki, sən məişət zorakılığından zərər çəkmiş şəxsə bu sualları, müəyyən kateqoriya suallar var ki, sən onları verə bilməzsən. Məsələn, onu günahlandırmaq kimi, ümidsizliyə qapdırmaq kimi bu, yəni təkcə polis orqanlarında rastlaşmırıq bu problemlə. İnanın mənə ki, icra hakimiyyətlərində vəziyyət bundan daha pisdir. Polis əməkdaşları indi bəzən düşünürsən ki, yəni sahələri bu deyil, təlim keçməyirlər, ola bilsin. Amma siz təsəvvür eləyin ki, məişət zorakılığının qarşısının alınması haqqında qanunun döyünən ürəyi əsas məsələsi olan mühafizə orderi institutundan birbaşa cavabdehlik, qısa müddətli mühafizə orderindən mən danışıram. Cavabdehlik daşıyan orqan icra hakimiyyəti orqanlarıdır. Və siz təsəvvür edin ki, biz bu, yəni mühafizə orderinin verilməsində bürokratik əngəllər varsa, mühafizə orderinin verilməsində çətinliklər yaranırsa, orada biz, yəni belə deyək, get-gəllə üzləşiriksə, başımız ağrıyırsa, onda bu qanunun heç bir əhəmiyyəti qalmır. Çünki mühafizə orderi əgər şəxs təmin olunmursa, onun təhlükəsizliyi də yəni sual altındadır. Və mən bəzən düşünürəm ki, bu insanlar, bu mühafizə orderinin verilməli olan, yəni vəzifəli şəxslər
orderi bir də gör çox hallarda vermirlər. Orderin yazılmağından belə xəbərləri yoxdur. Təsəvvür eləyin ki, mən bununla bağlı yay ayları idi, səhv eləmirəmsə, yay ayları idi. Qarşılaşdığım problemlərlə bağlı sosial şəbəkələrdə paylaşımlar etdim və bunda bəzi media nümayəndələri sağ olsunlar işıqlandırdılar. Çox ciddi bir problemdir. Məişət zorakılığına zərər çəkmiş şəxs vəkili ilə gedir, situasiyanı izah eləyir və orada yazmaqda nə problem var axı? Yəni axı siz buna cavabdeh şəxssizsə, buna aydın məsələdir ki, sizin təlim keçməyiniz üçün də aydın məsələdir ki, maliyyə də ayrılıb, təlimlər də keçmisiniz, seminarlar da keçmisiniz. Yazmaqda çətinlik çəkirsinizsə bizə müraciət edin. Zaten biz mühafizə orderinin alınması üçün ərizə tərtib eləyəndə biz bütün konvensiyalara, qanunlara istinad edirik. Götürün oradan, yəni biraz pis çıxmasın, copy paste eləyin, yapışdırın ora, yəni o sənədin üstünə və mühafizə orderi verilsin. Biz zaten orada xahiş edirəm hissəsində qeyd edirik də, aqressor tərəfindən bu hərəkətlər bizə qarşı olunması qadağan edilsin. Copy paste elə yaz. Yəni axı burada çətin nə var? Siz aylarla bunu uzadırsınız. Təsəvvür eləyin ki, mən bunun nəticəsi olaraq məcbur olmuşam inzibati məhkəmədə iddia qaldırmışam inzibati orqanın qarşı ki, üzərinə vəzifə qoysun ki, mühafizə orderi verilsin. Bu məsələyə də toxunacağıq biz o boşluqlarla bağlı. İnzibati məhkəmələrdə də iş bilirsiniz ki, aylarla davam eləyir, yəni müddət yoxdur. Aylarla davam eləyirsə, bəs bu zərər çəkən şəxs necə çıxsın küçəyə bayram? Necə, yəni ki, təhlükəsizliyini hansı qaydada təmin eləsin? Təsəvvür edirsiniz də nə deməkdir? 5 gün müddətində qanunla araşdırılmalı və 24 saat ərzində verilməli olan qısa müddətli mühafizə orderini biz aylarla ala bilmirik. Çox ciddi bir problemdir bu. Yəni bu məsələlərdən doğan başqa bir problemlər də var, rastlaşdığımız. Mən niyə görə, yəni qanunla mənə veriləsi olan bir sənədi mən Ailə Qadın Uşaq Problemləri üzrə komitəyə şikayət etməliyəm, mən administrasiyaya şikayət etməliyəm, mən məhkəməyə müraciət etməliyəm. Yəni axı bu sizin öhdəliyiniz var da, yəni bu orderi vermək üçün. Bəs aldığınız orderlər nə dərəcədə işə yarayır? Aldığımız orderlər, son vaxtlar order ala bilməmişəm, yəni nə yalan deyim. Aldığım orderlərin çox, yəni uzun müddət əvvəl, neçə il bundan qabaq aldığımız orderlər idi. Biraz orada biz orderin birini uzun müddətli ala bildik məhkəmə qaydasında. Artıq məhkəmədə proses getdi. Şəxs biraz, yəni ki, o məsuliyyəti hiss elədi. Bu sənəd, yəni məhkəmə qətnaməsi formasında çıxır və dərhal icraya yönəlir. Digər orderdə mən bir yaşlı bir kişi üçün almışdım. Yaşlı bir kişi evdə qızı və həyat yoldaşı tərəfindən zorakılığa məruz qalırdı. Onu da çox böyük çətinliklə aldıq. Yəni məhkəmələrdə problemlə rastlaşmırıq. Çünki orada 3 gün müddət var. 3 gün müddətində artıq hakim onun qətnamə formasında verməlidir. Biz problemi əsasən yaşayırıq icra hakimiyyəti orqanlarında. Qanunvericiliyin də tələbi ondan ibarətdir ki, qısa müddətli 30 günlük birinci qısa müddətli üçün müraciət etməlisən, ondan sonra uzun müddətli. Siz təsəvvür edin ki, icra hakimiyyəti orqanlarının səriştəsizliyi nəticəsində bizim dolayısı yolla məhkəməyə müraciət etmə hüququmuzun qarşısı kəsilir. Mən bunu almayınca, mən məhkəməyə 180 günlük mühafizə orderi üçün müraciət edə bilmirəm. Burada qarşılaşdığım əngəllər üçün. Yəni ona görə çox ciddi bir problemdir bu. Yəni düzdür. 2010-cu ildən qəbul olunub bu qanun, bu bizim uğurumuz idi əslində bu qanunun qəbul edilməsi, amma qanunun işləy vəziyyətə, bu vəziyyət yəni salınmamasında mən birbaşa olaraq cavabdeh aidiyyatı qurumları günahlandırıram və haqlı olaraq da günahlandırıram hesab eləyirəm. Bəs siz bunun yəni hüquqi çərçivədə olan problemlərdən başqa nədən qaynaqlandığını düşünürsüz? Belə hüquqşünas olaraq yox, sadəcə işin içində olan belə günahlandırma məsələsi, barışıq məsələsinə mən qeyd edeyim ki, barışıq məsələsi çox ciddi bir problemdir və ümumiyyətlə bu barışdırma məsələsi zorakılıq baş verən ailədə aqressor bir əgər кейsdə ki, aqressor var və orada zərər çəkən qadın və uşaqlar var, təbii ki, uşaqlar da orada zərər çəkəndilər. Orada mediatorluq etmək heç bir beynəlxalq standartlara uyğun deyil. Yəni ümumiyyətlə qəbul edilməz bir şeydir.
Sən barışığı zorakılıq olan ailədə elə edə bilməzsən. Sənin buna heç kimin buna ixtiyarı yoxdur. Heç kimin buna hüququ çatmır. Yəni bu şəxslər bu riski necə gözə alırlar? Təsəvvür eləyin ki, bu məsələdən əlavə mən кейslərim üzrə, yəni danışdıqca praktikadan mən deyirəm. Məişət zorakılığından zərər çəkmiş şəxs, qadın və uşaqları bir müddət sığınacaqda qalır və o həmin müddətdə biz polisə və məhkəməyə müraciət edirik ki, nigahın pozulması və s. tələblə barədə tərəf gəlir, uşaqların alınması ilə bağlı qarşılıqlı iddia ərizəsi verir və məhkəmə əlbəttə ki, prosedur olaraq icraatı dayandırıb rəyin alınması üçün icra hakimiyyətinə göndərir ki, uşaqların rəyi alınsın və sonra davam eləyəcək məhkəmə. Rəyin alınması üçün icra hakimiyyəti orqanı nümayəndəsi zəng edir, bizi dəvət eləyir. Mən soruşuram ki, biz gələcəyik. Amma bir sualım var. Siz həmin şəxsi də həmin gün dəvət edirsiniz, aqressoru. Bəli, həmin şəxs də gəlir. Bu axı mümkün deyil. Biz bu şəxsdən qaçmışıq, canımızı qurtarıb sığınacaqda sığınmışıq. Sığınacaqda yəni ordayıq. Uşaqların psixoloji vəziyyətləri və s. bütün bunlar nəzərə alınmırmı? Əməkdaş mənə deyir ki, Rövşənə xanım, biz axı bilmirik orada məsələ nədir, siz mi haqlısınız, yoxsa olarmı? Baxın, artıq stereotip işini gördü. Artıq məni, yəni ki, birbaşa olaraq zərər çəkmişin, yəni olmasa da dolayı olaraq onun nümayəndəsiyəm, onun dilindən danışıram, onun yerinə danışıram, buna hüququm çatır. Artıq mən günahlandırıldım burada ki, bəlkə sən yalan danışırsan, bəlkə sən düzgün, axı yəni bu hansı çərçivəyə sığır? Yəni bir gedin konvensiyaları oxuyun, gedin bir Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını, bununla bağlı ən qədər qərarları onu oxuyun. Gedin SİDO komitəsinin sənədləri ilə tanış olun. Sən necə o stereotiplərdən qaynaqlanaraq qurbanı günahlandıra bilərsən və yaxud da ki, onun sözünə şübhə ilə yanaşa bilərsən ki, həmin qurban məişət zorakılığı qurbanları üçün nəzərdə tutulmuş şelterdə, sığınacaqda uşaqları ilə qalır. Əlimizdə orada olma haqqında arayış var, oranın psixoloqunun rəyi var. Yəni hər yoldan keçən axı sığınacağa getməz. Təbii ki, bu orada araşdırılıb onları qəbul ediblər də, ən azından. Yəni biz buna etiraz elədik. Yəni mən izah eləyə bilmirəm ki, bəs bizim təhlükəsizliyimiz məsələsi də var da. Aqressorun elədiyi, biz o adam gəlir bura çox sakit, mədəni bir şəkildə bizlə söhbət edir ki, mən aylarla uşaqlarımı görə bilmirəm. Yəni mən onları ən azından heç olmasa burada görüm və s. Dedim, xeyr. Yəni əgər adam sakit vəziyyətdə, mədəni şəkildə gəlir, ünsiyyət qurursa, o demək deyil ki, onun içində bir aqressor yatmır. Yəni bunu hansı meyarlara, standartlara görə siz müəyyən elədiniz ki, bu adam sakit davranırsa dövlət orqanında, yəni mələkdir. Yəni siz təsəvvür edin ki, mənim enerjim oturub o digər məsələlərlə məşğul olmaq əvəzinə mən icra hakimiyyəti orqanından mübarizə aparıram. Gecə saat 2-də, yəni təsəvvür edin ki, oturmuşam Ailə Qadın Komitəsinə ərizə yazıram, müraciət yazıram ki, bir müdaxilə eləyin. Mən neyniyim? Bu uşaqlar biləndə ki, ataları ilə koridorda qarşılaşa bilərlər. Bütün gecəni qızdırmaları qalxıb stres keçirdiblər. Bu da bir yana. Axı bizim yəni həyatımız risk altındadır da. Yəni orada qarşılaşmaq var. Yaxşı, icra hakimiyyətinin içində o bitmir axı məsələ. Oradan çıxmaq var, taksiyə qədər, maşına qədər getmək bir məsafə var. Bəlkə hər hansımıza bir qarşı bir üzərimizə hücum, yəni bu potensialda olan bir adamdır da. Yəni mən bilirəm kim haqqında danışıram. Mən uşaqlarla da söhbət eləmişəm, zorakılığın bütün detallarına qədər bilirəm, ailədə vəziyyət nə yerdə olub. Yəni uşaq deyilik də, bu işlə məşğul oluruq biz. Bu riskləri gözə alırlar və siz təsəvvür edin ki, sabah yəni belə hadisələr bir deyil, iki deyil olub, özünüz də bilirsiniz. Biz oradan çıxandan sonra hər hansı bir problem yaşansaydı, uşaqlara ya qadına hücum eləyə bilərdi, uşaqları götürüb qaça bilərdi. Təsəvvür edin ki, bu orqanın işçilərinin heç biri məsuliyyətə cəlb olunmayacaqdılar. Niyə? Çünki qanunda boşluq var. Yəni
həmin şəxs məsul edəcək, amma bunlar yaxalarını kənara çəkir. Halbuki bu həddə çatdıran, bu vəziyyəti yaradan həmin orqanların nümayəndələridir. Yəni mən düşünürəm, yəni bu riskləri yəni öngörmək beləmi çətindir? Siz təsəvvür eləyin, mən gecə saat 2-yə, 3-ə qədər oturmuşam, elektron qaydada yazmışam, müraciət etmişəm ki, yəni bunu eləmək olmaz. Rəy vermək istəyirsən, çox gözəl. Ayrı-ayrı günlərdə dəvət elə, zərər çəkəni də, yəni şəxsi də. Biz də gələk, ayrı-ayrı, lap çıxaq, istəmirsənsə bizim təsirimiz varsa, uşaqları ayrıca dindirin, ya bizim iştirakımız var. Amma o şəxslə siz bizi üz-üzə gətirməyiniz çox yanlış bir hərəkətdir. Siz təsəvvür eləyin ki, yəni ən xırda belə momentlərdə biz ərizə yazmalıyıq, buna enerjimiz getməlidir, şikayətlər etməliyik. Halbuki burada çətin heç nə yoxdur axı. Yəni bəzən bu məsələlər bizi yəni çox gərginləşdirir iş prosesində. Biz belə bütün problemlərdən danışdıq. Amma yəni aydın məsələdir ki, çünki o çoxdur, göz qabağındadır bu problemlər. Bəs həlli yolunu nədə görürsüz? Yəni çıxış yolu da deməyim. Məsələn, qanunvericilikdə gördüyünüz hansısa açıq-aşkar bir boşluq ki, hansını ki dəyişmək bu dəqiqə bir ciddi bir vaxt itkisi deyil. Hal-hazırda yəni təklif verilsə bəlkə də düzələcək bir şeydir. Yəni təklifləriniz nədir? Siz praktikada qarşılaşırsınız da birbaşa bunlarla. Təkliflərdən ilk öncə ən birincisi əlbəttə ki, İstanbul Konvensiyası ilə bağlıdır. Bununla bağlı hələ ki bilmirəm vəziyyət nə yerdədir, sözün düzü, amma bu o qədər mükəmməl hazırlanmış bir beynəlxalq sənəddir ki, təsəvvür eləyin ki, hər bir detalı əhatə eləyib bu sənəd. Demək olar ki də barışdırma məsələsini çox, yəni icazə vermir. Hətta hökumətin üzərinə stereotiplərlə mübarizə ilə bağlı da bir sürü öhdəliklər qoyur. Yəni bu dərəcədə, yəni detallı hazırlanmış bir sənəd. Çox istərdim ki, konvensiyanı ratifikasiya eləyə və qanunları artıq uyğunlaşdırmaq lazımdır. Qanunlar 2010-cu ildə qəbul olunub, amma çox cüzi sayda dəyişiklik olub həmin qanuna. Mütləq şəkildə mühafizə orderlərinin verilməsi icra hakimiyyəti orqanlarından alınmalıdır. Mütləq şəkildə. Bu, yəni ABŞ-da da belədir, Gürcüstanda da elədir ki, həvalə olunur yaşayış sahəsi üzrə sahə inspektoruna, yəni sahə müvəkkilinə. Yəni bu çox yaxşı olar ki, sahə müvəkkili əlbəttə ki, onlar da təlimlənməlidirlər. Qanundan, qanunvericilikdən xəbərdar olmalıdırlar, məsələyə həssas yanaşmalıdırlar. Müraciət edən şəxslərlə bayaq qeyd elədiyiniz o polislərdə qarşılaşdığımız problemlə bağlı. Təkcə polisdə deyil, inanın ki, 10 ilin, 15 ilin hakimləridir, yəni gördüyümü deyirəm. Onlar da bəzən eyni mövqe günahlandırma, eyni yəni mövqedən çıxış edirlər. Yəni polis başa düşür, amma hakim 10 ilin, 15 ilin, yəni hər tərəfli yəni bu sahəyə hakim olan bir adam belə deyirsə, ona görə düşünürəm ki, sahə müvəkkilləri, bu ailə məsələləri üzrə inspektorlar təlimlənməlidirlər, hazırlıqlı olmalıdırlar və mühafizə orderlərini onlar verməlidirlər. Çünki sahə müvəkkili öz ərazisində yaşayan sakinlərə bələddir. Yəni kimin hansı problemdən əziyyət çəkdiyini də bilir, kimin nə işlə məşğul olduğunu da bilir, yəni ki, tanıyır, bələddir, kimin hansı potensialda olması ilə bağlı da yəni məlumatı var. Və burada çox operativlik çox önəmlidir. Münaqişəli ailələr qeydiyyata alınır indi, yenə də alınmalıdır. Yəni mühafizə orderinin verilməsində də çətinlik olmamalıdır, problem olmamalıdır. Əgər şəxs gəlir deyirsə ki, mənə qarşı bu hərəkətlər olur, anında həmin gün yəni araşdırılandan sonra, tərəflərin izahatları alınandan sonra mühafizə orderi yazılıb verilməlidir və dərhal icraya yönəlməlidir. Sahə müvəkkili, bir də görürsüz ki, yəni smen məsələlər olur, 24 saat ərazini gəzir. Yəni nəzarət baxımından səlahiyyətləri daha çoxdur, amma icra hakimiyyəti orqanları yəni saat 6-dan sonra işləmirlər. Təsəvvür edin. Ümumiyyətlə mühafizə orderinin icrasını icra və probasiya şöbəsinə tapşırılmaq özü də bir yanlış bir şeydir. Yəni bu elə olmalıdır ki, telefonu 7/24 açıq olan bir
şəxsin nəzarətində olmalıdır, vəzifəli şəxsin nəzarətində olmalıdır. Daha effektiv olacaq, mən hesab edirəm. Eyni zamanda məhkəmələrdə də, yəni mən hesab edirəm ki, 3 gün müddətində yox, 1 gün müddətində baxılmalıdır. 3 gün artıq gec ola bilər, yəni müddət olaraq. Başqa dəyişikliklər, yəni o qədər təkliflərimiz çoxdur. Onları bir-birini sadalasaq vaxtımız yəni çatmaz. Cinayət Məcəlləsinə, Cinayət Prosessual Məcəlləsinə dəyişikliklər olmalıdır. Yəni birmənalı şəkildə. Onu da istəyərdim, amma vaxtımız məhduddur təəssüf ki. Bununla bağlı biz təkliflər etmişik dəfələrlə, Facebook səhifəmdə də paylaşmışam. Yəni müsahibələrimdə də qeyd edirəm. Ümid eləyək ki, yaxşılığa doğru nəsə dəyişəcək ən azından. Çox sağ olun. Mən sizə bol enerji arzulayıram. Çünki belə işlərdən işləmək adamı yorur, həm mənəvi, həm fiziki. Bir daha çox sağ olun ki, gəldiniz. Çox istəyərdim ki, burada yəqin bizi dayandırmasaydılar, biz bəlkə 2-3 saat mövzuda danışardıq. Ümumiyyətlə mən danışdıqca problemləri, yəni özünüz görürsüz ki, necə problemlərin içində detallar var ki, biz yəni bu haqqda danışmalıyıq. Yəni susmaqla olmur və mən son olaraq sizə təşəkkürümü bildirirəm və qeyd edeyim ki, mütləq zərər çəkmiş şəxslər, məişət zorakılığı qurbanları, zərər çəkmiş şəxslər susmasınlar. Susduqca problem daha da dərinləşir və bir şeyi unutmayaq ki, məişət zorakılığı işlərinin, yəni hüquq pozuntularını, cinayətlərini digər cinayətlərdən fərqləndirən xüsusiyyəti də ondan ibarətdir ki, bu cinayətlər, bu hərəkətlər davam edici xarakter daşıyır. Yəni bir epizodla, bir dəfə ilə məhdudlaşmır. Oldusa davamlı şəkildə davam eləyəcək. Həm bura iqtisadi zorakılığı mən əlavə eləyə bilərəm, həm fiziki, həm cinsi, həm mənəvi. Yəni bu bir dəfə olmaqla yekunlaşmayacaq, davam eləyəcək. Ona görə də zərər çəkənlər şikayət etməkdən qorxmasınlar və bugünə qədər özlərində güc tapıb şikayət edən qadınlara təşəkkür edirəm. Yəni sağ olun ki, məsələni qaldırırsınız, susmursunuz. Sizin sayənizdə biz də görürük ki, harda nə problem var, həm praktika yaranır, həm də ki, biz də biraz faydalı ola bilirik. Çox sağ olun bir daha. Siz sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz
patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.